Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın Başnaziri Nikol Paşinyanın birgə bəyanatından sonra Azərbaycanın Ermənistan üzərində qələbəsi elan olunan kimi bütün azərbaycanlılar sevinclərini müxtəlif formada qeyd etməyə başladı. Aman Qarabağ, danışan dil dodağım tar ki aman Qarabağ, Qarabağ can Qarabağ ana yurdum. Nə hiss edirsən? Çox görür bir istir, çox belə gözəl istərdir. Valla bunları sözlə demək olmur və o qədər adam sevinci, göz yaşı dolur ki, valla bu sözlə, heç bir sözlə demək olmur bunları. Hətta indi də danışıram, əlim ayağım əsir ki, yəni bu qədər sevincdən. Valla çox gözəl günlərdir bunlar. Harada yaralandı? Füzuli tərəfdə. Biz bugün bir tarix yaşayırıq. Müzəffər ordumuz tarix yazdı. Müzəffər Ali Başkomandanımız da. Ali Başkomandanımız, Allah canına sağlık versin. Amin. Allah bütün əskərlərimizə kömək olsun, canına sağlık versin. Şəhidlərimizə rəhmət olsun. Gecə saatları. Azərbaycan yuxunun nə olduğunu unutdu. Bu qələbə idi. Tarixi qələbə. Möhtəşəm coşku, möhtəşəm bayram abuhavası, möhtəşəm qələbə abuhavası. Bəli, Real TV Ağdamdadır və Ağdamlılar artıq 30 ilin həsrətinə son qoydu bugün onlar üçün. Ağdamlılar burada. Ən gözəl günlərimizi yaşayırıq. Allah dövlətimizin rəhbərliyinə, bütün xalqımıza dəyməsin. Hamısına can sağlığı versin. Bu gözəl alınmış rayonlarımızı gözəl günlərlə xatırlayaq, gəzək. Hamısında quraq yaradaq. Ağdama qaydanda ilk gedəcəyin yer haradır? Elə Ağdamın özü. Biz çox sevinirik. Ali Başkomandanımıza dəyməsin, əsgərlərimizə dəyməsin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Biz onları deyib durmuşduq. Ali Başkomandanımız bütün sərhəd boyunca işğal bölgələrimizi azad etdi. Allah əsgərlərimizə Ali Başkomandan İlham Əliyev olmaq şərti ilə Allah hamısına dəyməsin. Çox sağ olun, çox razıyıq. Bütün Ağdamlılar sizə minnətdardır. İlham Əliyev. Hazırda gördüyünüz kimi çoxlu sayda rayon sakini əllərində Azərbaycan Türk bayraqları müxtəlif şüarlar səsləndirirlər və şəhər ərazisində yürüşlərini davam etdirirlər. Ali Başkomandanımızı təbrik edirik, ordumuzu təbrik edirik, millətimizi təbrik edirik. Qarabağ Azərbaycandır. Qanımız bahası Azərbaycandır. İnsanlar sevincilərini meydana, Quba meydanına toplaşaraq bir-birləri ilə bölüşürlər. Əllərində müxtəlif şüarlar, bayraqlar olan insanlara yaxınlaşırıq. Qarabağ! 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 Prezident Azərbaycan xalqına müraciəti ilə təbrik elan edərkən insanlar bütün ölkə boyu Azərbaycan torpaqlarının azad edilməsini böyük sevinclə qarşıladı. Bəli, təqribən 30 ildir gözləyən Azərbaycanlıların intizarının sonu idi. İnsanlar elə belə çıxmayıblar. Bayraqları ilə, ölkə başçısının rəsimləri ilə müxtəlif şüarlar səsləndirirlər və bu möhtəşəm anlara hər birimiz şahidlik edirik. Gözəl bir gündür və burada mənzərəni görürsünüz, sizə mənzərəni göstərmək istəyirik. Ali Başkomandan əmir verərək bugünləri Azərbaycan Qarabağ torpaqlarını işğaldan azad etdi. Yaşasın Ali Başkomandan! Yaşasın Azərbaycan ordusu! Bu, Azərbaycan xalqının prezidentlə, Ali Başkomandanla bir olduğu deməkdir. Bu, Prezident İlham Əliyevin xalqın etimadını doğrultduğu, əsl lider olaraq Azərbaycanda
qələbələr memarı olması deməkdir. Bugün Azərbaycan günüdür, bu bir qələbə günüdür, bu bir təntənə günüdür. Bir-bir insanlarımıza, dostlarımıza, qardaşlarımıza, qələbədaşlarımıza, uğurdaşlarımıza yaxınlaşıram. Bu günə bu sevincə nail olduğumuz üçün çox xoşbəxtik. Prezidentimizə təşəkkürlərimizi bildiririk. Buyurun. Tezliklə Laçın şəhərində. Mən özüm Laçındanam. Hamını təbrik edirəm. Bütün Laçınları, bütün Azərbaycanı.